Bəli, COVID-19'un fonunda bu ili de başa vururuq. Baxmayaraq ki, çoxlarımızda bayram əhval ruhiyyəsi yoxdur. Amma bu ərəfədə balacalar unudulmayıb. İstənilən alış-veriş mərkəzində hədiyə bağlamalarına rast gəlirik. Hərdən qutuların bərbəzəyi çoxlarımızı aldadır. Amma yenə də ehtiyatı əldən vermək olmaz. Nələri unutmamalıyıq? Əməkdaşlarımız mütəxəssislərdən soruşub izləyək. Hədiyəli qutuların içərisində, yəni şinyatlar, çipsilər, şokoladlar belə şeylər olur. Uşaqlar da onlar cəlb eləyir. Yəni onların münasibətiniz nədir? Ben çipsi uşaqlara qadağan eləmişəm, yedizdirmirik çipsi. Belə şeylərdən qaçırıq da. Çalışırıq ki, təmiz məhsullar yedizdirək. Tez-tez xəstələnirlər, səfirlər, bilmirik nədəndir. Keyfiyyətə üstünlük veririk. Bir də şey, vaxtı keçməyən bir şeylər olsun içində yetərlidir. Yəni, böyüklüyü, kiçikliyi o qədər əhmiyyət kəsb eləmir. Mama və ata mənə versinlər padarkada. Oyuncaq, şokolad, kukla, belə-belə şeylər olsun. Rəngarəng, bəzəkli, növbə-növ hədiyəlik qutular. Görünüşü kimi qiymətləri də fərqlidir. 3 manata var, 5 manata var, 10 manata var. Əziyyətsiz və münasib qiymətə başa gələn bu cür hədiyəlik qutular alarkən, bəs nələrə diqqət etməliyik? Bu hədiyələr həm uşaqların xoşuna gəlməli, həm də onlara faydası olmalıdır. Əksər qutuların içində şirniyyatlar, uşaqların sevdiyi digər məhsullar olduğundan belə hədiyəlik qutuları alarkən diqqətli olmalıyıq. Balacaların sevincinə səbəb olan bu hədiyələr onların sağlamlığı üçün təhlükə mənbəyi olmamalıdır. Satışda olan hədiyəlik paketlərin tərkibində müəyyən demək, şirniyyatlar, müəyyən hətta oyuncaqlar da belə var ki, bunlar uşaqlar üçün zərərlidir. Rəngləndirici boyalarla, xüsusi aldehidli, xüsusi şəkər qatılmış, kimyəvi şəkərlər qatılmış qidalardan zəngin olur. Bu da uşaqların sağlamlığı üçün, təbii ki, onların inkişafı üçün zərərlidir. Uşaq ac qarına şirniyyatı yiyir, üzərinə çipsi və qazlı su içir. Ondan sonra həm yemək yemək istəmir, həm də bir asılıq yaradır. Sonra bunlar mədə-bağırsaq sistemin xəstəlikləri müxtəlif asılıq yaradacaq nevroloji problemlərə gətirib çıxara bilər. Və təbii ki, inkişafdan, uşaqları gələcəkdə inkişafdan, həm fiziki, həm əqli inkişafdan geri saxlaya bilər. Hər bir valideyn hədiyə qutularını alarkən onun içindəki şirniyyatların, digər məhsulların keyfiyyəti ilə, harda istehsal edilməsi ilə maraqlanmalıdır. Qutuların üzərində olan son istifadə tarixinə nəzər salınmalıdır. Ancaq bahalı, cəlbedici hədiyə qutusunun içinə də keyfiyyətsiz məhsul yığıla bilər. Hər bir valideyn rəngarəng qutuların üzərindəki məlumatlara diqqət etməklə yanaşı, içindəki məhsullar haqqında da zərur məlumatlarla tanış olub keyfiyyətindən əmin olmalıdır. İstehsalçılara əsas tövsiyəmiz odur ki, yəni bu hədiyyə qutularını qablaşdırarkən daxilində tez xarab olan məhsulların, məsələn, kremli qaynadı məhsullarını yerləşdirməsinə yol verməsinlər. Valideynlərə isə əsas tövsiyəmiz bundan ibarətdir ki, həmin qutuları alarkən ilk növbədə onun üzərindəki tarixə diqqət yetirsin. Valideynlərin yəni hüququ var ki, məhsulu alarkən onun daxilindəki məhsulların təhlükəsizlik və keyfiyyətini təsdiq edən sənədləri satıcıdan tələb etsinlər. İstehlakçı da hədiyyə qutularındakı qida məhsullarının keyfiyyətinə və ya istehsal müddətinə şübhə yaransa, həmin məhsulu geri qaytara bilər. Mütəxəssislər valideynlərə keyfiyyətli və təhlükəsiz məhsullardan məhz özlərinin hazırladığı hədiyyəli qutularla övladlarını sevindirməyi tövsiyə edirlər.